Mayın 31-də Milli Məclisin növbəti iclasında deputat Vahid Əhmədovun müdafiə nazirinin ünvanına səsləndirdiyi fikirlər yalandır və həqiqəti əks etdirmir. Yeniavaz.com xəbər verir ki, bu barədə reporta Müdafiə Nazirliyindən bildirilib. Bildirilir ki, son bir ildə Müdafiə Naziri heç bir brifingdə iştirak etməyib və ona Şuşa ilə bağlı heç bir sual verilməyib. Millət vəkilini xatırladırıq ki, Azərbaycan Respublikasının müdafiə haqqında qanunun 4-cü maddəsinin müvafiq bəndinə əsasən müharibə elan edilməsinə və sülh bağlanılmasına razılıq verilməsi Milli Məclisin səlahiyyətləri çərçivəsindədir. Nazirlikdən qeyd olunub.